Məsələn, bir dənə söz deyim, biri qəşəng paltar giyinir. Ondan soruşur, buna mənə yaraşır, bu rəngi necədir, uyğun gəlir filan. Başdan ayağa rənglərdən, formadan ibarətdə paltar. Ən maddi gözəllikdir. Ən maddi, qabarıq maddi gözəllikdir. Sən deyin ona ki, bu paltarı nəyə lazımdır sənin bu paltar? Ürəyinə müraciət eləsə deyəcək ki, mən qəşən görsənirəm, qəşən görsənmək məni sevdirir, əziz edir, hörmətli edir. Deyirən ki, saxla bir dəqiqə, bax, sən əziz olmaq istəyirsən. Sözün canı budur. Bu zahiri gözəllikdən daha cazibəli gözəllik sənin üçün o zahiri gözəlliklə çatmaq istədiyin məqsəddir. O da mənəvidir. Buna baxanda mənəvidir. Tam mənəvi deyil. Buna baxanda mənəvidir. Əziz olmaq paltardan ki mənəvidir. Mənəvi məfhumdur. Sevilmək mənəvi məfhumdur. Deməli, səndə sevilmək hissi, hörmət edilmək hissi rəngdən, formadan üstündür. O da deyə bilər ki, bəli, budur və yolu budur da ki, bu paltarla ona çatın. Ona da demək olar ki, yolunu sonra danışarıq. Sən deyən ki, mən hansısa mənəvi məqsədə çatmaq üçün bu maddi gözəlliyə meyillənmişəm. Mənəvi ləzzət daha artıqdır mənim üçün. Ya evim belə olsun, maşınım belə olsun, hamısını axtarın, görəcəksiniz içində bir mənəvi gözəllik var, mənəvi gözəllik axtarışı var. Səviyyəli görünmək istəyi var. İctimai hörmət bu mənəvi anlayışdır. Bunun gözəlliyi evin daşın divarın gözəlliyindən artıqdır. İndi mən sənə desəm ki, birdən bu hörmət, izzət, bu məhbubiyyət daşdan divardan yox, başqa şeydən alınsa necədir? Gəl elə eləyək ki, elə bir yolundan gedək ki, bu gözəlliklərə maddi gözəlliklə yox, başqa vasitələrlə çataq. Təsəvvür edin, elə bir mühit olsa ki, insanlara varına, dövlətinə görə hörmət eləməsələr, o görsə ki, heç kəs buna etina eləmir. O bahalı giyinib, qəşəng maşından düşür, brend paltarlarda filan, heç kəs baxmır ona. Fəzilətlərə dəyər verirlər. Onda nə olacaq? Onda bunun gözəlliyi sönük olacaq. Başa düşürsünüz, mən nəyi izah etməyə çalışıram? Mən bir daha qayıdıram sözümün əvvəlinə. Deyirik, dünya imtihandır. Niyə imtihandır? İmtihan olması üçün dünya gözəl olmalıdır ki, insanı cəzb eləsin. Niyə gözəl insanı cəzb eləyir? Çünki insanda gözəlliyə meyillənmə hissi var. Bəhsimiz budur ki, bu gözəlliyə meyillənmə hissini bəhanə edib qiyamətdə insanlar deyə bilməyəcəklər. İlahi, mən gözəlliyi sevirdim, dünya gözəl idi, mən özünə əsir elədi. Mən ayəyə, rəvayətə müraciət eləmədən, təcrübədən sizə sübut eləməyə çalışıram ki, elə dünyanın təcrübəsi, əsərlər, musiqilər, filmlər, hamısı bunu ona, biz onu göstərir ki, insan mənəvi ləzzətlərə daha çox can atır. Quru-quru daşı divarı göstərən hər hansı bir əsərə insanlar baxmır. Orada nəsə bir mənəvi bir şey axtarır. Çünki mənəvinin gözəlliyi maddidən artıqdır. Və elə o gözəllik hissinə istinad, elə daha gözəlinə can at. Və o gözəllik hissi ki, səni əsir eləyib məqsəddən yayındırır, əslində içi və ona görə qoyulub ki, səni qaldıra bilsin, məqsədə çatdıra bilsin. Sən ondan səhv istifadə edirsən, sən düzgün təhlil eləmirsən məsələni. Hədislər bizə demir ki, mənəvi nemətlər sizin üçün daha üstün olmalıdır, deyir, daha üstündür. Mahiyyətcə üstündür, daha gözəldir. Sən sadəcə görmək istəməmsən, sən əslində gözəlliyi deyilişməmsən, sən çirkinliyi deyilişmirsən. Çünki bu çirkinliklə sənin içində bir, üçün daxilin arasında bir uyğunluq var idi. Sən mənə bəhanə gətirib nağıl danışma ki, bu gözəl idi. Xeyr, sən gözəllik məntiqi ilə yaşayan insan daha gözəllərə tərəf meyil eləyər. Eləməmsənsə, deməli, sən çirkində ilişib qalmışsan. Əslində, sənin içində də bir çirkinlik var ki, özvə uyğununa ilişmirsən. Məhəbbət daha güclüdür. Babaları, nənələri, nəvələr çox istəyir. Məsələn, hansı babalar istəyir? Deyir, mən bu babam qəşəngdir, saçları məsələn belədir, onu çox istəyirəm, belədir. Nəvə babasının, niyə baba nənəni misal çəkirəm? Çünki biraz yaşlı vaxtlarıdır, lap cavanlıqlarında olan gözəlliklər də biraz zəifliyir də yaşlandıqca.
Görsən adi münasibətlərdə əgər maddi gözəlliyi qabarıq olsaydı, insanlar sırf maddi meyarlarla bir-birini sevərdi. Görsünüz ki, bu cazibə mənəvi bir cazibədir. Daha çox cəzb edir insanları. Bu təcrübədir, din mövzusu deyil. Bəli, filmlərdə gözəl insanları seçirlər. Amma həqiqət odur ki, o gözəl insanlar arasında olan eşq dastanları insanları cəzb edir. Təkcə onların gözəllikləri yox. Gözəl obraz xəyanət eləyəndə nifrətə layiq olur. Adam ona nifrətlə baxır. Bu onu göstərir ki, mənəvi gözəllik maddiyə qələbə çaldı. Onu biruzə verir, onu gözəl göstərir bizlərə. Bütün dəfələrlə sizə demişəm, bax bu qədər maddi imkanlarla, texnoloji inkişafla həmin o Hollywood bir dənə, məsələn, Kərbəla qəhrəmanı kimi bir qəhrəman yaratsın. 1000 nəfəri ona bağlaya bilsin. 1 il, 5 il, 10 il. 1000 illərlə insanlar, məsələn, belə deyək, qara paltar gözəl deyil. Qara paltar gözəl rəng deyil. İnsan qaranı əyninə giyinir məhərrəm ayında, gedir o məclislərə tərəf. Yadınızdadırsa bir məhərrəm ayında mən danışdım. İnsanlar orada əgər o gözəlliyi görməsələr, adam qəmə bir il ağlayar, 5 il, 10 il sonra bezər yorular və başını götürüb qaçar. Allah qəribə səhnə qurub ki, görün mənəvi gözəllik nə qədər üstündür ki, qara parçanı belə əziz eləyir insan üçün. Mənəvi gözəlliyin cazibəsi bundadır. Ma ra'aytu illa cəmilə, Kərbəlada olan gözəlliklər ki, xanım Zeynəbdir, gözəllikdən başqa heç bir şey görmədim. Maddi səhnələrin acılığını şirinləşdirir insan üçün. Bu insanın fitrətidir, başa düşürsünüz. Bu insanın daxili tələbidir, ehtiyacıdır. Gedin, baxın, hərəmlərimiz məsələn bizim necə bəzənib. Görün, mənəvi gözəlliklər maddi aləmə necə təzahür edir, necə təsir göstərir. Ən qiymətli, bəziləri başa düşmürdü, günbəz niyə belədir, filan naxışlar niyə qoyulub. Bu bilirsiniz, bu incə sənəti mədəniyyəti yaradır. Həmin o mənəvi eşq heç kəsin evində elə gözəlliyi yoxdur ki, oralarda yaranır. Heç bir eşq məktubunu Quran kimi xəttatlıqla yazmayıblar, ona elə bir tərtibat verməyiblər. O mənəvi cazibələr maddi aləmdə belə təcəssüm eləyir, belə özünü göstərir. Mən sözümü çox uzatmayacağım. Şeytan çirkinlikləri bizə gözəlləşdirib, bizə təqdim eləyir. Bizim ən böyük eybimiz budur ki, biz gözəllik məntiqində uduzuruq. Mən sizə bunu həmişə dəfələrlə təkrar edirəm, bizim məntiqimiz çox güclüdür. Nəzəri baxımdan biz danışanda, nəzəri mövzularda bizim sözlərimiz hamısı çox tutarlıdır. Sadəcə olaraq dünya gözəlliklər müsabiqəsi olan bir dünyadır. Gözəllik əsiri olan gənc insan ki, onu ovlayıb gözəllik məntiqi ilə aparırlar, sənin ilahi məntiqi eşitməyə hövsələsi yoxdur. Yoxdur, qardaş, eşitməyəcək. Nə vaxta qədər alternativ gözəllik təqdim etməmsənsə, mümkün deyil eşitsin. O gözəl göstərir, göz qamaşdıran bir şey, pisi yaxşı göstərir, ovlayır, aparsan buradan desən ki, məntiq belə, dəlil belə, o da deyir, əla məntiqdir, sağ ol, sən sağ, mən salamat, mən getdim, hövsələm yoxdur səni eşitməyə. Hövsələm yoxdur. Bu gözəlliyi gözəl şəkildə təqdim etməyə ehtiyac var. Çünki gözəllik insanın zəif yeridir. İl təhvil olur, ay, nə olub ay bala, at fəşanlıq filan, bir dənə deməsən Şaxta baba da düzəldib ki, ona mənəvi bir çalar versin filan versin. Amma görürsən ki, artıq insanlara, mən bunu fikir vermişəm, adama insanlara bir qəribə qəm gətirir. Çünki mahiyyət tutumu o qədər gözəl bir şey yoxdur ortada. İl dəyişir. İl. Yer kürəsi bir dəfə dövrə vurur günəş ətrafına, məsələn. Mənə nə oldu mənə? Mən nə qədər gözəlləşdim? Məsələn, deyir, 40 yaşımı qeyd edirəm, 50 yaşımı qeyd edirəm, ad günümdür. Ad günü təbrikləri yaxşıdır, qeyd eləsinlər, sözüm yoxdur. Elə çıxmasın sözümdən ki, mən ad gününün əleyhinəyəm. Halal xoşu insanlar üçün, toplaşmaq üçün, danışmaq üçün, sevinmək üçün bir bəhanədir olsun. Mahiyyət nədən ibarətdir? Mahiyyət budur ki, 40 dəfə yer günəş ətrafını dövr eləyib sənin üçün.
Sende ne baş verir? Sen ne kadar güzelleşmişsin, ne kadar inkişaf. Değil iki günü birbirine beraber insan ziyançardı. İki günü birbirine beraber insan melundu, Allah'ın rahmetinden uzaktı.